Gənclərin marağına səbəb olan mövzu ətrafında fikir mübadiləsi aparaq innovasiyalar və startap ekosistemi Azərbaycan cəmiyyətində və bu istiqamətdə qazandığımız uğurlar, kiçik də olsa problemlər, onların çözülməsi yolları və çıxışa doğru yolda hansı təkliflər, rəylər olacaq? Bax, bunu sizinlə müzakirələrdə qazanacaq. Odur ki, startap ekosistemi və innovasiyalar mövzusunun müzakirəsində bizim qonaqlarımız İqtisadiyyat Nazirliyinin Sahibkarlığın İnkişafı Fondunun baş mütəxəssisi İsa Qasımov. İsa müəllim, xoş gəlmisiniz. Hər vaxtınız xeyir olsun, buyurun, əyləşin, yerinizi alın. Növbəti qonağımız Azərbaycan Texniki Universitetinin Elm və İnnovasiyalar Departamentinin direktoru, dosent İslam İslamov. Xoş gəlmisiniz İslam müəllim, buyurun. Next Step İnnovasiyalar Mərkəzinin direktoru Rəşad Eyvazov. Xoş gəlmisiniz Rəşad, buyurun, əyləşin. Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İnnovasiya Tədrisi və Konsaltinq Departamentinin müdürü Cəlal Rəhimov. Xoş gəlmisiniz Cəlal. Və bizim bir məşhur startapçımız var. Hər halda o startapının mahiyyəti barədə özü danışacaq. Rəşid Əliyev. Alqışlarla qarşılayaq. Xoş gəlmisiniz Rəşid, buyurun, əyləşin. Söhbətimiz, mövzumuz boyunca elə bizim dəvət almış burada startap sahəsində öz inkişaf fərdi aktivliyini nümayiş etdirən gənclərimiz də var. Biz onların da söhbətimizə yardımcı olmasına xahiş edəcəyik və aktiv olmanızı sizdən xahiş edirəm. Çünki sizin gənc rəylər mənim üçün çox vacibdir. Başlayaq startap mədəniyyəti, startap ekosistemi. 39-cu ildən Kaliforniya səsküyü yaratdı, ancaq mahiyyəti bir qədər başqa cür idi deyək. İndi bizim 4-cü sənaye inqilabı dövründə startapa nə dərəcədə İsa müəllim, ehtiyac var və onların kütləvi şəkildə həyata keçirilməsi üçün Azərbaycan cəmiyyətində şərait varmı? Çox sağ olun, hər kəs salam verirəm. Ümumiyyətlə, geniş miqyasda danışmaq olar bu sahədə, ancaq dövr informasiya devridir və istər mədəniyyət baxımından, istər iqtisadiyyat baxımından, istər siyasi məsələlər baxımından ciddi bir qloballaşma prosesindən üz-üzəyik və bu proses xeyli müddətdir ki, dünyada başlayıb. Bütün bunları nəzərə alanda, əsasən iqtisadi baxımından yanaşsaq, iqtisadiyyatın tarixini müşahidə edəndə müxtəlif devrlərdə insanların müxtəlif ehtiyacları olur və o ehtiyaclar müxtəlif şəkildə həll ediblər, öhdəsindən gəliblər və həyatlarını davam etdiriblər, nəsillərini davam etdiriblər, iqtisadiyyatı güclü ediblər. İndiki halda bu qloballaşma və informasiya cəmiyyətində bu qədər güclü və sürətli rentabillik aspektində təbii ki, startap ən səmərəli yanaşmalardan biridir və bu ispatlanır. Yəni, o qədər sürətli bir dəyişikliklə üzrədir ki, cəmiyyət, o cümlədən mədəniyyət və təbii ki, iqtisadiyyat startap mədəniyyəti ilə, startap yanaşması ilə problemlərin həllinə çalışmaq ən səmərəli həll yollarından biridir. Deyək ki, iqtisadi tarixi devirlərdə bir vaxtlar, deyək ki, insanların torpağı var idisa, onlar güclü idi, torpaq arazları. Daha sonraki sənayesi güclü olanlar, inkişaf edənlər güclü iqtisadiyyata sahib idi. Ancaq hal-hazırda isə bu sənayenin 4-cü sənaye mərhələsində sizinlə qeyd etdiyiniz kimi bu məqamda problemlərin həlli kimi iqtisadi rəqabətlilikdə yeni və sürətli həll yolları tapılmasında bütün sektorlarda startap yanaşması, yəni daha az imkanlarla daha sürətli, daha çevik yeni həll yollarının gətirilməsi, yanaşması çox zərurdur. İsa müəllim, neçə ildir artıq deyək startap ekosistemi Azərbaycan cəmiyyətində mövcuddur və qazandığımız uğurlar hansı tempdədir? Yəni bizim düşündüyümüz və bizim nəzərə aldığımız tempdədirmi, yoxsa bir qədər hələ gecikirik? Belə deyək ki, son 15 ildə Azərbaycanda bu ifadə çox aktualdır. Neft kapitalına, insan kapitalına çevrilməsi. Təbii ki, bu işin müxtəlif mərhələləri var. 2003-cü ildə bu kadr hazırlığı, insan resursları inkişafı baxımından, aspektindən yanaşılırdı. Amma indi hal-hazırda bu informasiya cəmiyyətinin inkişafı fonunda
konkret olaraq yeni həll yolların, yeni dəyərlərin, əlavə dəyərin forması baxımından aktualdır və təbii ki, 2000 təqribən 2011-2012-dən sonra startap sözü aktuallaşmaya başladı Azərbaycanda. Təbii biz deyək ki, bu müddət ərzində Azərbaycan startap ekosistemi formalaşır. İnnovasiya ekosistemi formalaşır. Amma nəzərə almalıyıq ki, dünyada da bu proses daha əvvəllər başlayıb və bu proses bizdə formalaşma dayanmayıb və daha sürətlə davam edir. Yəni sadəcə dünya ilə rəqabət baxımından adı başqa cür olsun. Necə? Yəni bu proses gedir ancaq adı başqadır. Sadəcə olaraq biz onu sonradan startap kimi qəbul edirik. Yəni bu proses heç vaxt bitməyəcək. Bu proses heç vaxt bitməyəcək çünki biz dünyaya inteqrasiya edirik və buna həm siyasi, iqtisadi baxımdan, həm də mədəni baxımdan da bu proses normaldır. Dünyada bu proses gedir. Qeyd etdim ki, qloballaşma və informasiya cəmiyyətinin zərurətlərindən biridir. Yəni bu formalaşma prosesi hardasa tamamlanmır. Niyə? Niyə? Bir məqamdan deyim. Startap bir mənalı olaraq elm tutumlu sahədir. Araşdırma tədqiqat tutumlu sahədir. Elm hardasa bitmir. Aha. Hardasa deyə bilmərik ki, elm burada bitəcək. Tədqiqat, yəni bizim tələb və ehtiyaclarımız dəyişdikcə yeni araşdırmalar, yeni tədqiqatlar, yeni həll yolları ehtiyacı olacaq. O startapların da meydana gətirdi yeni həll yolları, yeni biznes deməkdir. Bax, sizin dediyiniz o həlli yollarını biz ancaq tədrisdə, təhsildə əldə edə bilərik ki, İslam müəllim, bu da sözsüz ki, sir deyil. Gənclərin bu işə cəlb olunması, bu ekosistemə cəlb etmək, onlarda maraq yaratmaq, bu mütləq maarifləndirmə olmalıdır, təhsil sahəsində əldə etmək lazımdır. Yoxsa mənə elə gəlir ki, bu daha bir qədər də kiçik yaşlardan başlamalıdır. Biz adətən ali təhsil müəssisələrindən başlayırıq, ancaq heç məktəbləri, lap kiçik yaşlı uşaqların elə məktəbə qədər təhsil müəssisələrində, ailələrdə onların o işə cəlb olunmasını düşünmürük. Bəlkə ali təhsil müəssisəsi artıq gecikmiş hesab oldu, İslam müəllim. Çox sağ olun, siz dəvət elədiyinizə görə mən sizə təşəkkür edirəm. Mən sizin sualınıza cavab olaraq bir qədər əvvəldən başlamaq istəyirəm. Siz düzgün qeyd elədiniz ki, orta təhsil sistemində startapların o fəaliyyəti nə səviyyədə qurulub hal-hazırda, o cümlədən ali təhsil müəssisələrində necə qurulub. Mən bir faktı elə sizin nəzərinizə çatdırmaq istəyirdim ki, elə siz qeyd elədiniz, mənim fikrimə düşdü. Bu yaxınlarda böyük bir layihə oldu. Səhv eləmirəm ki, yeni fikir layihəsi, elə İslam müəllim də məni təsdiqləyər. Orada o yeni fikir layihəsində layihənin özü müxtəlif proseslərdən keçir, müxtəlif mərhələlərdən keçir və yekun mərhələdə mən orada şahidi oldum ki, orta məktəb şagirdləri bu startap layihələrində, o cümlədən elə yeni fikir layihəsində çox aktiv iştirak elədilər. Hətta qaliblərdən səhv eləmirəmsə bir neçə komandada elə orta məktəb tələbələri şagirdləri oldu. O ki qaldı deməli ali təhsil müəssisələrində startap fəaliyyətinin indiki vəziyyətinə. Mən elə düşünürəm ki, elə mən Azərbaycan Texniki Universitetinin timsalında bunu qeyd eləmək istəyirəm. İsa müəllim də öncə qeyd elədi, məndən öncə startap layihələri, startap termini demək olar ki, əvvəldən məlum olan termində Azərbaycana əsas etibarı ilə 2010-cu illərdən sonra gələn bir məsələdir. Və bu demək periyoddan sonra mən elə Texniki Universitetin timsalında demək istəyirəm ki, bizim texniki universitetdə bu texniki yönümlü startap layihələri artıq cücərməyə, meydana gəlməyə başladı. Bu düzdür, pərakəndə nəinki texniki universitetdə, digər ali məktəblərdə bu pərakəndə formada inkişafı ilə yanaşı artıq biz şahidi olduq ki, siz hamınız bilirsiniz ki, 2019-cu il 10 yanvar prezidentimiz, hörmətli cənab prezidentimizin demək innovasiya fəaliyyətinin koordinasiya edilməsi ilə bağlı bir fərmanı var. Və ondan sonra artıq mən düşünürəm və şahidi oldum ki, artıq startap layihələri koordinasiya olunmuş formada inkişaf eləməyə başladı. Elə mən misal üçün sizə deyim ki, texniki universitetdə bu işlər artıq koordinasiya olunmuş formada gedir və bizim tələbələrimiz, magistrlarımız, demək doktorantlarımız bu işdə çox aktiv işə başlayıblar. Hətta texniki universitet olaraq biz strategiyada hazırlamışıq ki, startap layihələrini necə inkişaf elətdirək, tələbələri, magistrantlarımızı, doktorantlarımızı bu prosesə aktiv formada cəlb edək. Misal üçün mən sizə bir fakt göstərim ki, Azərbaycan Texniki Universitetində artıq 40-a yaxın startap layihələrini
layihələri var. Və bunlar artıq biznesə istiqamətləniblər. Sadəcə düzdür, indi məni burada iştirakçılar da dəstəkləyərlər, startap layihələrinin biznesə çevrilməsi, kommersiyalaşdırılması istiqamətində bizim problemlərimiz var. Və düşünürəm ki, indi gələcəkdə bu məsələləri öz problemin həlli yolları tapılmalıdır. Bəli, bəli. Bax, elə o bəlkə problemin həlli yollarında bir çıxış yolu kimi bu yaxınlarda KOP-ların yaranması. Kiçik orta sahibkarlığın inkişaf etdirilməsi istiqamətində bax bu agentliyin yaranması nəyə xidmət edir və artıq cücərtilər hiss olunurmu? Bizə çox maraqlıdır. Yoxsa bu da elə sadəcə bir agentlik kimi yaranıb və fəaliyyətsiz formada nə dərəcədə özünü doğrulacaq KOP-lar? Çox sağ olun dəvətimizə görə və bu söz haqqına görə. Əslində Kiçik Orta Biznesin İnkişafı Agentliyinin yaranma məqsədi bütün sahibkarlıq subyektlərinin, yəni mikro, kiçik və orta sahibkarlıq subyektlərinin hamısının günün tələblərinə uyğun maarifləndirilmə və sənədləşmələrini uyğun şəkildə günün tələblərində bu maliyyələşməyə düzgün çıxa bilən yollarda bunlara uyğun tələbləri necə ortaya qoysunlar. Bu istiqamətdə də ilkin mərhələdə biz hal-hazırda KOBİ olaraq kiçik orta biznesin inkişafı mərkəzlərini həyata keçirməyi planlaşdırmışıq. Buradakı əsas məqsəd bu mikro, kiçik və orta sahibkarlıq, startaplar da bu mikroların tərkibində sayılır, hesab edilir. Bunların maliyyə çıxışında ən əsas problem, investorlardan eşitdiyimiz ən əsas problem odur ki, layihə gəlir, ancaq layihənin bir planı yoxdur. Layihənin bir əsaslandırması yoxdur, bəli, çox doğrudur. Və ilkin prioritet olaraq biz onu özümüzə məqsəd götürmüşük ki, layihələri necə marifləndirək və necə bunlar hər bir fikirlərini, layihələrini biznesə çevirirkən maliyyəyə çıxışı təmin edirmi investorla? Startapçının görüşünü təşkil edirmi? Müəyyən vaxt ərzində o da həyata keçiriləcək. Yəni o da mümkün bizim olacaq. Çünki bizim dəfələrlə proqramımızda gənc startapçılar bax əsas problemi onda görürlər. Yəni investorla görüşmək və investoru inandırmaq. Bu işin özəlliyinə, bu işin gələcəkdə səmərəli olacağına. Mənə elə gəlir ki, bax bəlkə KOP-lar bu vasitə ilə bir innovasiya, bir yol açacaq, gənclərə bir kömək olacaq. Siz dediniz bu məsələləri, yəni biznes planın qəbul olunması, Rəşad, inkubasiya və akselerasiya mərkəzində axı bu işlə mənə elə gəlir məşğul olur. Startapların da mərhələsində, bax bu burada, inkubasiya dövründə, məyər orada sizdə tələb olunmur bütün bunlar? Olur. Təşəkkür edirəm dəvətə görə. Əlbəttə ki, düzgün buyurdunuz, bizdə bu tələb olunur. İnkubasiya prosesində artıq mən biraz onların fərqindən danışmaq istəyirəm, inkubasiya və akselerasiya, yəni ümumiyyətlə hansı mərhələyə, hansı yetkinliyə aid olan bir proseslərdir. İnkubasiya o layihələrə aiddir ki, hansı ki artıq hər hansı bir prototipi vardır layihənin, yəni ideyanın belə deyək, və müəyyən bir komanda formalaşıb və onlar bizə müraciət edirlər dəstəyə görə bizim mərkəzə. Və biz analiz etdikdən sonra ki, bu layihənin nə qədər bazar yönümlüdür, nə qədər bazar vardır, biz onları analiz etdikdən sonra bizim mərkəzə qəbul edib müəyyən bir dəstək formalarını verməyə başlayır. Bu dəstəklər nədən ibarətdir? Ofisdən ibarətdir, hansı ki, yəni ilkin olaraq komanda üçün vacibdir. Yəni biz onun müqabilində, yəni ki, əlbəttə ki, pul almırıq. Və bir müddət veririk onlara ki, 1-2-3 ay ərzində biz onları, belə deyək, çalışırıq, formalaşdıraq biznes planlarını və s. nəzərdən keçirdirik. Və onlar əgər uğurlu davam edirlərsə və bazara formalaşa bilirlərsə, bazara çıxa bilirlərsə, biz onlara akselerasiya keçirdirik. Akselerasiya isə, misal üçün, ola bilər ki, hər hansı bir layihə bizə müraciət etsin, artıq o inkubasiyanı özü keçmiş olsun və artıq satışlar edən bir şirkətdir, belə deyək də, layihədir. Bu ona, sanki bilirsiniz nəyə bənzəyir? Dil kurslarına yazılan uşaqlarda səviyyənin yoxlanılması. Bəli. Müəyyən mərhələlər keçdikdən sonra artıq ola bilirmi akselerasiya mərhələsində startap dayansın? Yox, akselerasiya mərkəzini, deməli akselerasiya müddəti də 3 və ya 6 ay olur. O da bir tədris prosesidir. Yəni, uşaqlar gündəlik dərs keçirlər. Yəni, biz onlara tədris keçirik ingilis dilində. Amma sadəcə olaraq inkubasiyadan fərqi odur ki, akselerasiya
ümumiyyətlə tərcümədə sürətləndirmək deməkdir. Ay, yəni biznesi biz bəli təkan veririk, sürətlənsin layihə. Və daha çox qlobal bazara fokuslansın. Amma mən bilirəm ki, sizin Rəşad mütləq orada bir kiçik də olsa problemləriniz olur. Çünki startapı təqdim edən hər hansı bir şəxs işin bir qədər ləngiməsini, səbirsiz olmasından uşaqlar əlbəttə, əlbəttə biz onlara mentorluq edirik ki, onlar bunu bilsinlər. Yəni, investorların qabağında çıxışa biz hazırlayırıq. Deyək, innovasiyanın gəlir gətirməsi kiçik bir müddətdə həll olması bir şey deyil. Bunu mütləq gözləmək lazımdır. Hətta təkcə startapçının yox, investorun özünün də problemi bundadır. Bəli. Gəlir sərmayə yatıran insan tez bir zamanda gəlir götürmək istəyir, amma bəli, amma belə bir bizdə deməli smart investorlar var ki, hansı ki anlayırlar ki, Amerikada investorlar necə işləyir və o qayda ilə işləyən artıq bir kütlə yaranıbdır və belə bir investorlar var. Və akselerasiyada mən onu da qeyd etmək istəyirəm ki, biz uşaqlara, komandalara bir dərslərdən də birisi olur ki, investorların qabağında necə çıxış etsinlər, düzgün özlərini ifadə etsinlər, düzgün məhsullarını sata bilsinlər ki, investisiya cəlb etsinlər. Yəni təlim tədris belə bir tamamilə doğrudur. Yəni investorlar da var. Gəlin indi onda bir nəfərin qismində elə bütün bunların mərhələlərin keçmiş bir şahidi kimi Rəşid, nə dərəcədə bu danışılanlar hamısı sizin startapın şöhrət tapmasına, yəni əvvəlcə istərdim siz onun bir mahiyyətindən bizə danışasınız. Startap neçə ölkə, yəni ki beynəlxalq səviyyəli bir startapdır, onun qəbul olunması nə qazandırdı sizə və bizim gənclərə də yəqin sizin elə ola bilər ki tövsiyəniz olsun. Buyur, eşidək səni. Demək, ilk öncə təşəkkür edirəm ki bizə də söz verdiniz və bizi dəvətlədiniz. Burada startap dedikdə bəzi gənclərin ilk problemi ondadır ki, onlar tam da bunun bir biznesin ilk addımı, formalaşma addımı olduğunu başa düşmürlər və bir növ oyun kimi başa düşürlər. Buradan başlayıb düzgün addımlamaq lazımdır və ona görə inkubasiya və akselerasiya mərkəzləri yaranır. Oyun kimi, Rəşid, mən səndən razılaşmıram. Əksəriyyətini kimi startap innovasiya təqdim edəni dindirirsən, hamısı maliyyəsini, onun şöhrət gətirəcəyini və böyük bir qazanc gətirəcəyindən danışır. Əyləncə oyun kimi startapı artıq yanaşan yoxdur. Hal-hazırda son 5 ildə, hardasa Azərbaycanda bu cərəyan 2013-dən başlayıb, amma son 5 ildə, son 2 ildə razıyam artıq buxtələşib, amma yenə də hal-hazırda bir çoxları tam anlamırlar. Yəni, böyük uzaq yolu nə qədər olduğu, böyük şəkil daha böyük baxmaqla, yəni daha yüksəkdən baxıb anlamırlar. Mən o mənada deyirəm ki, yəni, bir növ oyun kimi ki, startap başladım, elədim. Düzdür, düzəlməyə doğru gedir. %30 artıq möhkəm startaplardır. %50 o mərhələni aşmağa çalışan startaplardır və qalan 30 o startaplardır ki, onlar ilk cəhdlərini edirlər və ən azı 2 dənə startap eləməyən adam bu startapın nə olduğunu, necə olduğunu, yəni startap da biznesdir, ən azından 2 dənə bir dükkan açıb nəsə eləyib alınmayıb, yaxud bir nəsə düzəltmək istəyib, hər hansı bir formada alınmayıb. Yəni oran startapın qəbul olunmasının özündə də bir inkişaf getməlidir. Əlbəttə, bəli. Yəni bir dəfə mən fail eləməsəydim bundan qabaqki startapımı, ondan qabaqki startapımı, mən indiki opta gələ bilməzdim. İki üsul var. Biri inkubasiya mərkəzlərinə getmək, orada başlamaq, orada öyrənmək. Biri hər hansı bir şəxsi özünüzə mentor cəlb eləmək, advisor, məsləhətçi cəlb eləmək və biri də özünüz o yolu tək başına getmək. Burada bir Afrika, Kenya atalar sözü var. Deyir, uzağa getmək istəyirsənsə, tez getmək istəyirsənsə tək get, uzağa getmək istəyirsənsə komanda ilə get. Həmən bu formada da komanda dedikdə müxtəlif sizin biznesin iştirakçıları, bizneslə əlaqəli şəxslərdir. Bu investordur, bu mentordur, bu akselerasiya mərkəzləridir, inkubasiya mərkəzləridir, universitetlərdir, digər tədris müəssisələrdir, mütləq deyil ki, hər hansı bir fabrikdə ola bilər, istehsalçı. Yəni müxtəlif sahələrdir. Bəli. Bax sən Rəşid, yaxşı bir məqama gəldin, toxundun komanda məsələsinə. Mən istəyirəm elə bəlkə bir alqışlayasınız özünüzü. Bizim təşrif buyuran qonaqlarımız sırasında Dövlət İdarəçilik Akademiyasının təhsil alan tələbələrimiz iştirak edirlər ki, onlar bir çempion kimi bir də alqışlayaq gürultulu çempionlarımıza. Enactus adlı belə bir milli çempionat var, onlar qalib gəldilər. Qalib necə gəldilər? 15 ildə birinci dəfədir ki, Kaliforniyada bu beynəlxalq Enactus proqramında yarım finala qədər uşaqlar bu səviyyə gəlib çatdılar. Yəni mən istəyirəm ki, bax elə siz komandanın kapitanısınız. Kapitan xanımdır.
Zəhmət olmasa siz başlayın. Komandanın kapitanı kimi qatıldığınız çempionat, yəni burada qazandığınız mübarizədə qələbə münasibətilə sizi təbrik edirik bütün komandanızı. Çox sağ olun. Bax bu nə idi? Nə qatıldıqca siz nəyi qazanırsınız və ümumiyyətlə sizdən sonra gələn gənclərdə özündə nəyi hiss edir? Bu çempionatlar nə qazandırır sizə? Özünüzü təqdim edin. Mən Əliyeva Xədicə, 4-cü kurs tələbəsiyəm Dövlət İdarəçilik Akademiyasında. Neçə ölkə qatılmışdı Enactus-a? 31 ölkə arasında. Hı-hı. Və biz polfinala çıxdıq. Hansı ölkələrdir? Çox qısaca istəyirəm onların adları çəkilsin. Amerika Birləşmiş Ştatları. Kanada, Nigeriya. Demək olar ki, bütün ölkələr, bütün materikların ölkələri var idi. Aha. Siz yarım finala qədər yüksəldiniz. Aha. Ötürün mikrofonu, istəyirəm dostunuz da öz fikrini bildirsin. Siz də danışın, təəssüratınız. Biz komanda olaraq 2016-cı ildə formalaşıb bizim komandamız və artıq 3-cü dünya çempionatına yollanırdıq. Birinci dəfə Kanadada, Toronto şəhərində Azərbaycanı təmsil elədi. Sonrakı 2 ildə isə San Jose şəhərində elə bu startapların da... Bax, bu qısaca texniki tərəflərdir. Bizə onun Enactus-un mahiyyəti barədir. Enactus... Nəyə görə keçirilir? Nədir burada qazandığımız? Enactus-da adından da adının tərcüməsi bizim girişimcilik fəaliyyətimizdir. Yəni burada komandalar başqalarına biznes qurmağın yollarını öyrədir. Yəni sosial biznes layihələri öyrədilir. Aha. Bizim layihələrimiz də kənd təsərrüfatı sahəsində kiçik ev təsərrüfatlarının formalaşdırılması idi. Yəni burada sırf komanda özünə bir gəlir formalaşdırmır. Burada əsas məqsəd başqalarına necə pul qazanmağı, necə biznes və biznes mexanizmlərdən istifadə edərək dayanıqlı bir həyat qurmağı öyrədir. Aha. Yəni sizin yarım finalda qarşılaşdığınız komandalar hansı ölkələr idi? Bizim yarım finalda Misir komandası idi, Mərakeş, Azərbaycan və Koreya komandası ilə yarışdı. Sonda dünya çempionu kim oldu? Misir komandası. Misir komandası. Bizlə eyni liqada. Birinci yer, ikinci bəli. Yer. İkinci yer Kanada, üçüncü yer ABŞ. ABŞ oldu, bəli. Amerika Birləşmiş Ştatları. Yenə də sizin yarım finala qədər, özü də biznes sahəsində. Bu çox doğrudan da sevindirici bir məsələdir ki, bax bizim belə gənclərimiz daha kim danışmaq istəyir Enactus haqqında? Bir şey də qeyd eləmək istəyir. Başqa komandanın üzvləri var burada? Bəli. Mən biraz layihələr haqqında danışmaq istəyərdim. Bahadur vurğuladığı kimi bizim layihələr sırf biznes, yəni pul qazanmaq layihələri, pul qazanmağa yönlənmiş layihələr deyil. Əsas məqsəd insanlara köməkləməkdir. Yəni ki, biz proyektlərə başlamamışdan əvvəl problemlərə fokuslanırıq. Bizimki ikinci proyektimiz stacking proyekti idi. Problem, fokus problem oydu ki, yəni Qubada tonlarla bildiyiniz kimi meyvələrimiz tulantı olur, alma meyvələri. Və bizim proyekt bir dənə proyekt yaratmışdıq. Əsas aparat cihaz yaratmışdıq ki, o tulantı meyvələri quru meyvəyə çevirirdi və tulantı meyvəni 20-30 qəpiyə aldıqdan sonra onu abrabotka etdikdən sonra quru meyvəni 6-7 manata. Aha, maraqlıdır. Yəni ki, belə deyim, məqsəd oydu ki, heç nədən məhs edib və həm sosial rifah halının yüksəldilməsi istiqamətində, həm də sizin özünüzün qazanacaqları. Daha kim danışmaq istəyir layihə barəsində, fikirlərini bölüşmək istəyir, buyur. Mən əsas, mənim adım Genel Əzizvadə, 4-cü kursda təhsil alıram. Əsas danışmaq istəyirdim oradakı abuhavada, Enactus dünya çempionatındakı abuhavadan danışmaq istəyirdim. Artıq 2-ci ildəki milli çempionatda çıxış edirdi və 2-ci ildəki orada speaker idim və layihə ələrimizi təqdim eləyirdim və bu doğrudan ayrıca bir missiyadır əslində. Aha, əlbəttə ki. Və bu doğrudan da çox böyük bir həyəcan hiss edirəm, əlbəttə ki. Və amma ikinci il idi artıq, ona görə özünə güvən var idi. Daha birinci belə. İl səhv eləmirəmsə Memarlıq İnşaat Universiteti. Siz yenə də sizin komanda. Bəli, bəli. Çünki mən biləni başqa universitetlərin milli çempionatdan seçilən komanda İqtisad Universiteti. İqtisad Universiteti 2 il qabaq getmişdi. Aha. Amma biz uca 2 il dalbadal iştirak eləyirik. Yəni belə. Və oradakı his tamam başqadır və anlayırsan ki, doğrudan da bu startap necə bir qlobal şəkildə
keçirilir. Bizdə əsas problem o idi ki, kiçik problem idi, amma yenə də var idi. Aha. Ki biz bizim layihələrimiz çox qısa sahə əhatə edir. Amma onların layihələri isə çox ölkələr, çox insanlara fayda yaxşı, verir. Yaxşı, bu problemi kimə demək və kim çözməlidir bu problemi? Yenə də startapçıların özü. Biznes plan əsas məncə problemdir. Biznes planı keyfiyyətli qurmaq. Hı-hı. Və bundan sonra isə daha çox insan. Onda bunu demək olar mı, bu sizin beynəlxalq təcrübənizdir? Əlbəttə ki, bəli. Yəni, amma mən düşünürəm ki, gələn illərdə bunu daha da təkmilləşdirmək olar. Bəli. Mən alqış istəyirəm yenə sizin şərəfinizə. Doğrudan da təqdirə layiq haldı ki, artıq universitet səviyyəsində çempionatlara qoşulmaqsa, müəllim, rəyiniz varsa, buyurun, söyləyə bilərsiniz. Yəni veriliş boyunca yəni, həmkarlara icazə verirsə özləri bir məqam var burada Nailə xanım. Yəni çox maraqlı məqamlara toxunur. Kənardan müşahidəçi kimi baxın. Ümumiyyətlə startap biz startapı daha çox pula fokuslayırıq deyə bəlkə də problem burada yaranır. Startap dəyər formalaşdıran bir mədəniyyətdir. Əlavə dəyər, yeni dəyər formalaşdırır. Yəni startap fəaliyyətində nə qədər pula fokuslanırıqsa, o qədər zərərə gedirik. Onun iflasa getməsi, yəni və ya dağılması ehtimalı daha çoxdur. Çünki dəyər formalaşdırmadan heç kim ona investisiya verməyəcək yəqin ki və ya heç kim o dəyər formalaşdırmadığı üçün kimsə də ona müştəri və ya istifadəçi olmayacaq. Yəni deməli startap fəaliyyəti və ya komanda ona başqa fərqli növdür. Biz nə təşəbbüskarlıq da deyə bilərik də öz dilimizdə. Yəni startap komandası elə bir dəyər formalaşdırmalıdır ki, o dəyər kiminsə problemini həll edir. Bu pul qazanır da ola bilər, sosial startap da ola bilər, digər yəni biznes startapı da fərqi yoxdur. Əgər o startap komandası, o təşəbbüskar qrup yeni bir dəyər formalaşdırıbsa, deməli o dəyər nə isə ifadə edir və kimlərəsə problemini həll edir, kimlərəsə işini asanlaşdırır. Və bu özü özündə gələcəkdə investisiya cəlb edəcək. İstər sosial innovasiya olsun, sosial startap olsun, istər birbaşa biznes, kommersiya baxımından olsun. Hı-hı. Yəni dəyərə fokuslanmaq şərtdir. Əslində bizim dünya təcrübəsini öyrənəndə də diqqət eləməli olduğumuz ən birinci məqamlardan biri odur ki, biz investorun tələblərini nəzərə alaraq az da olsa satışa fokuslansaq da Rəşad müəllim yəqin ki dəstəkləyəcək ancaq burada əsas məqam böyük müştəri kütləsinə və ya böyük istifadəçi kütləsini əldə etmək üçün ortaya dəyər gətirmək lazımdır, dəyər çıxartmaq lazımdır və biz yenə iqtisadiyyatın tarixinə nəzər salsaq, çox deyəmiyək burada amma qismən nəzər salsaq, görəcək ki tarix boyu o iqtisadiyyatlar güclü qalıblar, o iqtisadiyyatları formalaşdırır, cəmiyyətlər həyatda qala biliblər ki, onlar dəyər formalaşdırırlar, dəyər formalaşdırmayanda digər güclü iqtisadiyyata sahib olan cəmiyyətlər qalib gəliblər. Hal-hazırda bu proses daha sürətlə gedir. İsa müəllim, bizim cəmiyyət üçün prioritet nə olmalıdır? Əgər biz innovasiya təqdim ediriksə, Azərbaycan cəmiyyəti üçün. Çünki startap belədir ki, innovasiyalar müxtəlif cəmiyyətlərdə müxtəlif maraqlara xidmət edə bilər. MDB ölkələrini götürsək, Qərbi Avropa ölkələri, inkişaf etmiş daha böyük Singapur, Amerika Birləşmiş Ştatları, Yaponiya, bunların dəyərləri başqa fokusdadır. Yəni Azərbaycan cəmiyyəti üçün ixrac potensialı deyək. Vergi ödəyiciliyi, yəni bunu bir qədər inkişaf etdirmək ki, sosial rifah halımıza bir qədər xidmət etsin. Çünki mənə elə gəlir ki, biz hər şeyi startapın üzərinə qoyuruq. Cəlal, bəlkə burada bir investorların, yerli və xarici investorların maarifləndirilməsi də olmalıdır. Çünki çox vaxt onlar deyir ki, mənim pulum var və bununla hər şey həll olunur. Həll olunmur. Sənin səbrin də olmalıdır, sənin ən azı anlayışın da olmalıdır ki, bu startapa investisiya yatırasan, bunun gələcəyi var, bunu dinləmək, bunu yəni səbirlə gözləmək lazımdır. Mən biləm belədir. Mən yoxsa üzr istəyirəm, mən bir məsələyə toxunmaq istəyirəm. Demək, mən bayaqki fikrimi davam elətdirmək istəyirəm. Bu sahədə yaranan ən böyük problemlərdən də biri startap layihələrinin vergidən azad olunması məsələsidir. Hı hı. Düşünürəm ki, Azərbaycan dövləti, hökuməti bu istiqamətdə müəyyən işlər görür hal-hazırda. Mən məlumatım var ki, hal-hazırda belə bir layihə hazırlanır. Startap sertifikatı layihəsi. Startap sertifikatını alan startapçılar artıq vergidən azad olunacaqlar. Elə bir proses hal-hazırda gedir. Düşünürəm ki, bu layihənin həlli Azərbaycanda startap layihələrinin daha geniş vüsət almasına üst töhfəsini verəcəkdir. Digər bir məqama mən toxunmaq istəyirəm. Elə yenə qayıdıram mən Texniki Universitetinin timsalına.
Belə bir bizdə praktika var. Məsələn, İsa müəllim yaxşı qeyd elədi ki, startap layihələrinin özləri elm tutumlu layihələr olmalıdır. Təbii ki, mən də bu fikri dəstəkləyirəm. Bu yaxınlarda elə uzağa getmək, elə keçən ilin dissertasiya müdafiələrində, magistr dissertasiyaları müdafiələrində dissertantlar magistrantlar bizə yaxınlaşıb deyirlər ki, bilirsiniz ki, magistr dissertasiyaların özləri elm tutumlu olmalıdır. Qeyd edirlər ki, bəs bizim yerinə yetirdiyimiz dissertasiya işi elm tutumludur. Siz icazə verin, biz bunu startap layihəsi formasında təqdim eləyək. Bunu mən düşünürəm, çox yaxşı praktikadır bu. Bəli, biz də bu praktikanı dəstəklədik və həm bakalavriyat pilləsində, həm də magistratura pilləsində bu istiqamətdə xeyli startap layihələri Texniki Universitetdə yarandı. İslam bəli, burada bir məqam yaranır. Adətən deyirlər ki, startap araşdırmaçı, yəni elmi tədqiqatçı olmamalıdır. Yəni bu müəyyən mənada vaxt apara bilər. Siz düşünmürsünüz? Mən sizə deyim, tutumlu bir məhsul özü bir vaxt apara bilər. Bunun tədqiq olunması, bunun araşdırılması yoxsa bəli, mümkündür? Mən elə düşünürəm ki, bu mümkündür. Çünki bu bizim fikrimiz deyil. Bir mənalı fikirdir ki, startap layihələrinin özü elm tutumlu olmalıdır. İndi bu və ya başqa formada bunun elm əsasları olmalıdır. Mən elə düşünürəm. Və ən böyük məsələlərdən, ən qabaqcıl məsələlərdən də biri, görürsünüz, startap layihələri elm tutumlu olmaqla yanaşı, bunların patentləşdirilməsi məsələsi sahəsində də bizdə müəyyən qədər demək problemlər var. Mən çox üzr istəyirəm, məhdud vaxtımız olduğundan biz istəyirik bütün rəyləri dinləyək. Rəşad, İslam müəllimin bəlkə fikrinə bir əlavə. Mən tam razı deyiləm. Deyilsiniz. Mən hiss elədim. Yəni ki, elm əsaslı deyil, startaplar ümumiyyətlə də. Yəni ki, çox bir startaplar, yəni ümumiyyətlə innovativ bir dedikdə biz, elementar bir hardasa bir problem varsa, onun heç dərin bir elmi əsası olmadan da uğurlu ola bilər. Aha. Yəni ki, misal üçün getirsək biz Facebook-u, burada bir elmi bir şey olmuyor əsasında. Bəli, yəni ki, ümumiyyətlə mən üzr istəyirəm, bəli. Baxın, Facebook-un özünün yaranması, onun hal-hazırda fəaliyyətinin özü elmi bazaya əsaslanıb. Bunu biz yaddan çıxartmamalıyıq. İndi İslam müəllim, hansı bazada çox maraqlıdır? Çünki sosial yönümlü bir mən layihədir. Mən praktikadan icazə versəniz, bir karikatür. Eşidək səni, Rəşid, buyur. Burada elm sözü deyildikdə tam elmi araşdırma nəzərdə tutulmur. Qısa R&D, qısa araşdırma və geliştirmə işləri lazımdır. Siz bazarınızı öyrənməlisiniz, məhsulun tələbini öyrənməlisiniz. Elmi tərəfi bu araşdırmalar nəzərdə tutulur. Siz istifadəçinizin profilini yaratmalısınız, istifadəçinizin və yaxud istifadəçilərinizin, sizin klientlərin kimlərdir, problem nədir, o araşdırmanı eləməlisiniz, elmi əsası odur. Siz məhsulunuzu hazırlamaq üçün və müştərilərinizin yəni elm deyəndə bu his. Mən sözlə, mən Rəşad müəllimi dəstəkləyirəm, o investorla da işləyən odur, startapla işləyən odur. Amma burada bir məqam var da, gəlin birbirimizi doğru başa düşək. Və çox gözəl olur ki, Rəşad müəllim mən qəbul etmirəm deyir ki, çünki dinləyicilərin də məsələn bir mənalı qəbul etməsi məsələn. Burdakı məsələ odur ki, biznesin dalğasını tutmaq üçün tədqiqatlardan söhbət gedir. İnnovasiya yeni bir icad, ixtira olmaq məcburiyyətində deyil. Biz elə məqamları startapa dəyərə çevirə bilərik ki, o çoxdan ixtira olunub. Orada patentləşdirəcək heç nə yoxdur artıq. Ancaq patentləşdirilmiş və ya bilinən məlumatların, bilinən modellərin kommunikasiyasından, onların müəyyən kommunikasiyasından bir şey formalaşdırılır və o hansısa müştərinin istifadəçinin dalğasını tutur da, yəni onun belə deyək ki, onu müştəriyə çevirir. Yəni burdakı məqam odur, tədqiqat o mənada. Ümumiyyətlə, yəni buna mən elm deməzdim. Marketin araşdırması deyərdim. Araşdırma yəni düzgün anlayış budur. Marketin, yəni siz baxırsınız ki, sizin məhsul üçün market var yoxsa yoxdur. Yəni ki, bazar tutulub, tutulmuyor yəni ümumiyyətlə. Yəni bəs bunun özü üçün də araşdırma olmalıdır. Startap bazarını araşdırmaq. Gəlir yenə araşdırma məsələsi. Araşdırma, amma məsələsi. Yəni bu elmi belə çox uzun belə bir proses olmamalıdır ki, siz bazara çıxın. Bax, son, hətta siz elmdən qorxuzmayınca. Yəni elmdən qorxuzmayınca. Amma mən faktı cəmləsində bütün məqamlara bir əlavəm olacaq. Yəni startap deyəndə artıq 2013-2014-cü illərdən Azərbaycanda bu fəaliyyət gedir və günü-gündən bütün bu effekti arta bunu müşahidə edirik. Burada ən əsas məsələ odur ki,
Biz qorxuruq ki, Azərbaycandan startaplarımız getməsin. Amma Azərbaycandan startapın getməyi onun ölkədən getmiş olmağı sayılmır. O, Azərbaycan məhsulunun əslində dünyaya tətbiq olunub. Sonra bizim o qabiliyyətimizi geri çağırıb Azərbaycanda ondan daha da səmərli istifadə etmə imkanı yaranır. Maliyyələşmə məsələsinə gələndə də əslində fikrimi bildirmək istəyirəm ki, buradakı maliyyələşmə startaplara dünyada edilən investisiya, o seed investisiya, ilkin investisiya o startapın menecerlərinə, o startapın insanlarına edilir. Onların komanda şəklində bir-birlərini tamamlamasına edilir. O layihədə alınmasa, bir digər layihədə biz bu insanları istifadə edərik. Bunlar o dəyərli kadrlardır. Kadrlar olduqlarını hiss etdirdikləri üçün edilir. Növbəti addımlarda o məhsul, yəni hər hansı bir məhsul müxtəlif smartfonlar var, müxtəlif eyni funksiyaları daşıyan sosial şəbəkələr var. O sosial şəbəkələr belə öz aralarında rəqabəti ancaq öz marketing həcmləri, o həcm o insanların investora çıxışını, investora düzgün təqdimatını, layihəsini düzgün təqdim edib, düzgün maliyyələşməsini özünə cəlb edə bildikdə həyata keçir. Bunların hamısının əslində özünün bir önəmi var bütün bu proseslərdə. Akselerasiya dediyimiz mərhələ artıq formalaşmış, artıq bazara çıxmış bir məhsulun daha da genişləndirilmiş bir bazara çıxardılmasını dəstəkləyən mexanizmdir. Rəşad burada artıq illərdir burada bu istiqamətdə fəaliyyət göstərirlər və birə-bir də gündəlik eyni layihələrdən, bəlkə də eyni profilli layihədən, bəlkə də 10 dənəsini birdən görürlər. 1-2 ay ərzində. Amma bir ya da 2 dənəsini seçirlər. Niyə? Çünki doğrudan da o formalaşmış layihənin komandası bir-birini daha doğru tamamlayır və investora da o daha maraqlıdır. Cəlal bəyim, yeri gəlmişkən təqdim olunan layihələrdə plagiatlıq var, yəni bəlkə özləri bilmədən. Ya, kodingdə plagiatlıq, kodingdə plagiatlığı heç var. O patent məsələsi ona görə lazımdır da, o plagiatlıq olmasın. Yəni bəzən olur ki, gənclərimiz müraciət edirlər, hər hansı bir innovasiya fikir irəli sürürlər, amma sən demə bu artıq startap bazarında mövcuddur. Yəni məlumatsız olaraq. Ümumiyyətlə, o patenti kənara qoymaq lazımdır da. Patentə fikirləşsə, startap uğurlu olmayacaq. Patent ən arxıncı bir şeydir ki, startapda ümumiyyətlə. Arxıncı mərhələdə. Bəli, arxıncı mərhələrdə bəlkəm. Yəni ki, bunun belə deyək də, plagiat nəyə deyirlər? Yəni, sosial şəbəkələr... Yəni, bu startap, bu innovasiya artıq var. Deməyək bizim cəmiyyətdə, başqa cəmiyyətdə. Startı bir elementar, bir, biz primer çəkəkdə, Uber-də. Uber-in dünyada, bilirsiniz, çox rəqibləri vardı. Çin bazarında və yaxud da ki, Rus bazarında və s. və s. və s. Həmən modellə işləyir, adı başqadır. Yəni, bu plagiat sayılmır. Amma ki, Uber gedir, onları alır. Aha. Böyüyəndən sonra, yəni o şirkətlər böyüyəndən sonra, yəni yeni bazara çıxmaq üçün. Bu patenti də yoxdur heç onun. Yəni ki, mən də bugünkü gündə Azərbaycanda belə bir Uber-in rəqibini yarada bilərəm. Aha. Amma mən fikirləşirəm ki, mən bunu yarada bilərəmmi ümumiyyətlə də? Nə qədər məqsədə uyğundur 10 milyonluq bazarda mən Uber-in rəqibini yaradım. Uber gəlib bizim də Azərbaycandakı bazara çıxandan sonra mənim biznesimi iflas edəcək. Çünki onun gücü çoxdur, pulu da var. Aha. Biz bütün bu danışdıqlarımızın nəzəri tərəfidirsə, gəlin praktik tərəfinə toxunaq. Reallıq budur ki, startaplar var. Azərbaycan Cəmiyyətinin Texniki Universitetinin tələbələri buradasınız. Alqışlayın özünüzü. Çox alqış, alqışda niyə belə? Bu öz alqışın özü də bir startapdır. Xahiş edirəm, innovasiyadır. Aktiv olun. Və ümumiyyətlə, çox vaxt gənc startapçıları soruşanda, onlarla müsahibə aparanda, onlar texniki tərəfdən bir qədər zəif olduqlarını və avtomatlaşdırma, kodlaşdırma işində bir qədər axsıdıqlarını deyirlər. Bəlkə bu, mənə elə gəlir ki, İslam müəllim, texniki universitet öz adını bəlkə də doğrultmalıdır. Çünki startapın elə özəyini bu təşkil edir. Əgər sən texniki mütəxəssis deyilsənsə, heç bir mənada bir ortama heç nərəşdir, razısan mənimlə. Texniki olmaq mütləq deyil. Mənim ixtisasım kommersiya reklam üzrə magistrdir. Magistratur kommersiya reklam üzrə bitirmişəm. Amma mən hal-hazırda elədim avadanlıq üzrə startapçıq. Tam mənim düzdür, uşaqlıqdan hobbim var idi, marağım var idi, radio qəbul edicilər, ötürücülər və s. Amma mən indiki elədiyim səviyyədə pik proqramatorlar və s. məşğul olmamışam. Mən ideya ilə gəlmişəm, mən komanda toplamışam və o texniki mütəxəssisləri cəlb eləmişəm özümə. Burada ideyanı virus kimi yaymağı bacarmaq lazımdır və digər şəxslər, komanda üzvlərini onun
başlamaq lazımdır və uyğun hər mütəxəssisi yığıb, nə qədər yaxşı mütəxəssis yıxsalar, nə qədər komanda bir-birini başa düşsə, o uğurlu startup olacaq. Orada texniki olsa, biznes tərəfi axsayacaq. Biznes olsa, texniki axsayacaq. Komandada hər sahənin adamları təmsil olsa daha səmərəli olur. Məsələn, var burada startupı olan, texniki universitetdən innovasiyası, ideyası olan. Buyurun, mikrofonu ötürün, dostunuz. Buyurun, işləyir mikrofon, buyurun. Hacı Evanar, Azərbaycan Texnika Üniversitesində doktorant təhsil alıram hal-hazırda. Sırf innovasiyalar gəldikdə mənim özüm təhsil aldığım kafedrada kifayət qədər aktiv bu işlərə məşğuldurlar. Yəni, əsas problem bizdə nədən ibarətdir? Biz, məsələn, məşğul oluruq daha çox Azərbaycan neft hasilatı məşğul olan ölkə olduğuna görə bizim ideyalarımız daha çox aid olur. Sırf neft hasil edən, quruda neft hasil edən mancaq dəzgahlarına aiddir. Biz buna təxminən bu işlə başlamışdıq. Bizim kafedramız 2000-ci illərin əvvəlləri, 2007-ci ildən bu yana. Əsas məqsəd kimi qarşıya qoymuşduq ki, ölkəmizdə mövcud olan mancaq dəzgahlarının parkının yerlənməsinə öz töhfəmizi vermək. Və bu istiqamətdə İslam müəllim təsdiqləyiblər. Haradasa bizim kafedramızda 3-4 bununla bağlı layihə təklif olunub. Kifayət qədər uğurlu nəzəri əsaslara, işlək praktik modellərə malik olan bizim layihələrimiz var. Təklif olunub, aqibəti necə olur? Aqibət necədir? Bizə xaricdən maraq var. Lakin onlar layihələrimizi bir dəfəlik satın almaq istəyirlər. Biz isə bunu tam olaraq Azərbaycandan, öz müəllifliyi adlarımızdan imtina etmək istəmirik. Məsələn, bax, burada yaranır problem. Məsələn, İngiltərədən istəyirlər, Almaniyadan istəyiblər bizim bəzi layihələrimizi. Aha. Amma biz onu bir dəfəlik satsaq, bu deməkdir ki, tamamilə üzərindən xətt çəkilir və biz onun müəlliflik hüquqlarından imtina etməyimizi tələb edirlər. Bunda başqa cür danışıqlarla bunu həll eləmək mümkündür mü? Başqa cür danışıqlarla həll eləmək mümkündür dedikdə, onlar da hesab edin ki, məhsuldur. Siz məhsulunuzu bazara çıxarıb satacaqsınız. Onda qarşı tərəfdə şərt qoyur. 20% maliyyələşdirmə biz həyata keçirik işlək modelinin hazırlanması üçün. Digər məsələn 80% sırf sizin ölkə daxilində hər hansısa bir müəssisə, dövlət təşkilatı onu deyim, hər hansısa bir sahibkarlıq subyektim deyim, kömək göstərsin, biz bunun ilkin işlək variantını hazırlayaq, sənaye nümunəsi. Bununla bağlı olaraq məsələn bizim sırf bizim layihələrimizdən biri dövlət neft şirkəti tərəfindən öz zamanında 2011-ci ildə grant layihəsinin qalibi olub işlək modelini hazırlayıb sınaqdan keçirdib. Sırf ona məsələn həddindən artıq böyük bir maraq olub. Lakin yenə də deyirəm, həmin layihəni davam gətirmək üçün kifayət qədər maliyyələşmə, onun kommersiyalaşdırmasına bizə dəstək gəlmir. O, bizə ehtiyacımız olan baxa dəstəkdir. Bizim layihələrimiz Əqli Mülkiyyət Təşkilatının İsveçəyə keçirən sərgisində bu il əvvəllərində deyə etməmsə, sistem mənim təsdiqləyəcək. Orada nümayiş olundu. Bəyənildi, alqışlandı. Lakin alqışlayan çox olur. Təəssüf olsun ki, real olaraq pul ayırmaq bu işə. Yenə də maliyyə tərəfi. Bəli, maliyyə tərəfi. Bəli, biz bunu istəyirik ki, kifayət qədər biznes formasına biz bunu çəkək. Lakin istərdik ki, ölkə daxilində birinci olaraq öz işimizə yarasın, öz ölkəmizin işinə yarasın. Daha sonra biz bunu dünya ixal edək. Küveytdə keçirilən ötən ilki sərgidə təsəvvürüm ki, biz mancanıq dəzgahı ilə neft çıxarın hasil edən avadanlıqla bizim layihəmiz Küveytdə ikinci yer tutdu. Neft ölkəsində, aha, Ərəb ölkəsində bizim layihəmiz ikinci yer tutdu. Ərəblər yenə də bizim layihəmizlə maraqlanır, lakin yenə də şərt odur ki, bir dəfəlik olaraq müəllifliyə uyğun satılması. Biz də buna yenə də razı deyilik. Niyə belə marağındadılar? Gəlin, bəlkə buna bir aydınlıq gətirək. Niyə bir dəfəlik almaq? Bir şey deyim, onlar indi alsalar şirkəti ucuz alacaqlar və daha sonra özləri digər formalarda ya hüquqları satmaqla, ya genişləndirməklə özləri texnologiyalar elmələrini satacaqlar, özləri öz brendi olaraq daha baha satacaqlar. Aha. Burada komandanın iki yolu var. İndi satıb nisbətən qiymətə, misal üçün 4 il, 5 il xərc edəcək pulu alıb başqa bir layihəyə başlayıb onu satsınlar. Mənim ilk startupım elə olub ayaqqabı. Yəni bir startupdan qazanıb başqa bir innovasiyanın meydana gəlməsi. Və yaxud da ki, yerli bir nəfər tapıb burada artıq digər komanda üzvü qoşulmalıdır. Hansı ki, satışları, marketingi daha yaxşı edir. Və o adam gedib onlara satış eləməlidir. Başqa-başqa yerlərə və o adam artıq satmalıdır. Əslində o icraçı direktor olur çox vaxt, amma marketing direktoru da ola bilər, operation da ola bilər və komandada nasıl olur. O adam çatışmır komandada, sata biləcək adam. Əslində bir dənə də sualım olacaq. Yəni, patentini almışsınız artıq. Yəni. Patenti varsa niyə royalty-dən işləmirsiniz? Mən müdaxilə eləmək istəyirəm. Demək,
hörmətli bizim Anar müəllim burada qeyd elədi. Həmin o kafedranın demək kafedra rəhbərliyinin belə deyək də dəstəyi ilə, universitet rəhbərliyinin dəstəyi ilə o kafedrada xeyli hal-hazırda layihələr yerinə yetirilir. O yerinə yetirilən o qeyd olunan layihə də mancanaq dəzgahı məsələsidir. O orada da mən bildiyimə görə demək həmin bilirik ki, Azərbaycan hal-hazırda neft ölkəsidir və bizim müxtəlif yerlərdə, müxtəlif zonalarda neft demək hasil edən qurğulara ehtiyacımız var və hal-hazırda da real şəraitdə də bu qurğular işləyir. Sadəcə bu Anar müəllimcinin təqdim elədiyi layihə, onlar bir neçə layihədir, o birinin adını çəkdi, mövcudlardan çox kəskin sürətdə fərqlənir. Birinci növbədə həmin layihəni mən bildiyimə görə faydalı şəmsalı bunlar təqdim. Bəli, bu elmi əsasları olan bir layihədir. Faydalı şəmsalı artırıblar. Enerji sərfiyyəti qənaəti əldə olunub burada. Çox belə böyük fundamental layihədir. Və o həmin layihə də artıq sınaqdan keçib. Sokarda bu sınaqdan keçmiş bir layihədir. Sadəcə bizim borcumuz ondan ibarətdir ki, bu layihəni biz geniş təbliğ eləyək. Və bu layihəyə investisiya cəlb edəyək. Bu çox önəmli məsələdir. Həmin kafedranın, texniki universitetinin həmin kafedrasının bir sıra bu cür layihələr var ki, hansı ki, onlar artıq patentləşdirilmiş layihələrdir. Həm aspatentin patenti var, eyni zamanda Avrasiya patenti almış layihələr təqdim olunur. Demək ki, startapdan bağlı, bax, digər mən istəyirəm bizim iştirakçımıza mikrofonu ötürəsiz, onların da təcrübəsində bir çox problemlər ola bilər. Siz eşidək. Rauf Əmənov, buflike.com startup layihəsinin rəhbəriyəm. Bizim startup layihəmiz sosial mediada reklamdır. Həm sosiallaşaraq, insanlar sosiallaşır, həm də reklamlardan istifadə edərək sosiallaşaraq pul qazanırlar. Yəni, bizim bir çoxumuz bir neçə gün ərzində saatlarla bəlkə Facebookun, Instagram qabağında otururuq, bir də baxırıq, görürük ki, vaxtımız gəlib keçib, amma maddi olaraq, maddi dəyər olaraq bir şey qazanmamışıq. Bizim ideyamız odur ki, keçirdiyimiz vaxtı pula çevirək. Aha. Və hal-hazırda prototip hazırdır. 60-dan çox ölkədə bizim sayta müraciət var. Saytımız işləyir. Yeni-yeni müqavilələrə bax veririk. Sizin fikriniz nədir? Necə düşünürsünüz onun gələcəyini? Satacaqsınız mı? Bizim bir övladımızdır, bir balamızdır. Biz onu yetişdiririk. Təbii ki, satmaq məsələsi belədir. İsa mənim də bayaqlar qeyd elədi. Biz onu yaxşı bir dəyərə çevirməliyik. Elə bir dəyərə çevirməliyik ki, yaxşı da bir gələcəkdə daha yaxşı fayda verə bilsin. Biz onu biraz daha inkişaf etdirmək istəyirik. Startup STEM var da, STEM təhsil edir də. STEM təhsil ilə birləşdiyi zaman daha böyük uğurlara imza ata bilir. Startup STEM-la böyüməlidir, onunla inkişaf edənməlidir ki, və daha çox innovasiya, daha çox texnologiyaya adaptasiya ola bilsin. Mənim bir sualım var, sizin startupçı kimi təcrübəniz mənim üçün çox maraqlıdır. Kütləvi şəkildə innovasiyalara doğru belə istiqamətlənmək, bu bizim bir qədər uşaqların daha çoxu liderliyi xoşlayırlar, ancaq icraçılığı heç kəs yerinə yetirmək istəmir. Hamımız belə innovasiya, liderlik və onları həyata keçirmək təşəbbüsündə öndə olmaq, birinci olmaq. Bəs yaxşı icraçı nəyə? Startapa lazımdır, yoxsa yox? Təbii ki, startup özü müxtəlif təyinatına görə komandada olan şəxslərdən ibarətdir. Yəni ki, komandanın özündə yaxşı icraçı olmalıdır, təbii yoxsa ki, yox? Komandanın özündə yaxşı IT texnologiyasını bilən adam olmalıdır, marketing bilən olmalıdır, lazım gəlsə. Sahələr müxtəlifdir. Müxtəlif olmalıdır ki, hər bir sahəyə görə layihə rəhbəri olmalıdır. Layihə rəhbərinin çox məlumatlardan, dünyada gedən proseslərdən, trenddən xəbəri olmalıdır. Nəyə inteqrasiya edə bilərik bizim bu belə deyək də startapımızı və s. Lider hər kəs olmaq istəyər bəlkə də. Amma hər kəsin bir məhdud sayda qabiliyyət bacarığı var. Hara kimi? Burada bir məqam var da. İcraçı bütün komanda üzvləri olmalı. Layihə rəhbəri o mütləq bir şəxs olmalıdır, amma bütün komanda gör, o bunu istəyirlər. Bax, elə o bir nəfəri hamı olmaq istəyir. Hamı əslində öz işini görsə, keyfiyyətli və düz görsə və gözləməsə ki, kimsə ona nəzarət edəcək, onda onlar uğur qazanacaqlar. İcra öz işlərini icra edəmək. Əslində hər kəs öz istiqamətində öz işinin rəhbəridir, lideridir. Məsələn, IT öz işinin bilir ki, mənə məxsusdur, mən bu işin bu lideri, bu mənəm. Yəni, orada da o bir lider, siz dediyiniz o lideri xüsusiyyəti o işinin özündə göstərir.
Aha, alqışlayaq ideyanı. Bu da innovasiyadır, startupdır. Artıq siz bizim verilişimiz vasitəsilə onu təqdim etdiniz. Enaktus da necə? Komanda işi, mikrofonu ötürün dostunuza. Komanda işində anlaşma, o mühitdə bir-birinə yardımçı olmaq var. Yəqin ki, elə qələbənizi qazandıran bu amillərdir. Məncə də çox doğru qeyd olundu bütün fikirlər və biz komanda olaraq hər il yeni adamları götürürdü universitetdən. Çünki bu bir ənənə formalaşdırırdıq, Enaktus ənənəsi və hər il bunu ötürürük və bir layihəni həyata keçirən zaman çox gərginlik də olur. Baxırıq ki, məsələn, işini yaxşı görməyən adam da olur, yaxşı görənlər də olur. Əsas burada o birliyi yaratmaqdır və buna görə də mən düşünürəm ki, lider çox vacibdir. Amma sizin lideriniz, kapitanınız xanımdır. Yəni, anlaşa bilirsiniz xanımla. Amma yaxşı lider. Xədicə, necədir, razısınız komandanızdan, yoxsa... Bəli, çox razıyam. Əvvəlcədən komanda uşaqları yığanda çox kritik davranmışdı. Yəni, komandamızda hal-hazırda 13 tələbə var. Yəni, anlaşma var yəqin ki? Var, əlbəttə ki. Bəs çempionatdan qayıtdıqdan sonra qeydləriniz, keçirdiyiniz müzakirələr, nəyi daha çox sonra hazırlaşırsınız? Bax, onun üzərindəki gələcəkdə bir qədər də çox şanslı olasınız. Yoxsa hər şey yaxşıdır? Hər şey yaxşıdır. Komentləri oxumuşduq, jurilərin komentlərini. Orada yazılmışdı ki, ən yaxşı təqdimat sizdə olub. Yəni ki, bu təqdimatın üzərində komandanın bütün iştirakçıları... Yeri gəlmişkən, xarici ölkələrdəki dostlarınızla əlaqələriniz var. Yəni, daim onlar da yəqin ki, ünsiyyətdə olursunuz. Mütləq, bax, bunu qazandırdığı bir şeydir ki, elə odur ki... Diqqətdə saxlayın. Bütün dünyanın tələbələri birlikdə olsun, yəni ki, hamı bir-birinlə bölüşsün. Yəni, mahiyyəti özü elə budur. Yəni ki, indiyə nə qədər... Yəni, bir daha sizi qələbə münasibətində təbrik edir, yalqışlayaq dostlarımızı ki, onlara bir motivasiya olsun. Əgər layihəmiz çıxışa doğrudursa, kiçik də olsa bu problemlərdən çıxış yollarını nədə görürsünüz? Yəni, ekosistemdə, startup ekosistemində, əgər çıxış yolu uğura doğru hədəflənmişdirsə, burada əsas nə olmalıdır? Çox xahiş edirəm. Bax, buna qısaca da olsa münasibət bildirəsiniz hamınız. Buyurun. Azərbaycan dilində belə bir söz. Artırmağa qorxmuyor və növbəti dəyişikləri hazır olub, açıq olmaq lazımdır. Yəni, uğursuzluqla bəlkə insanlar bəli, ola bilər ki, hər hansı... Öyrənəcək. Dayanmadan davam etmək. Bəli, yıxılıb qalxmalısınız, hər dəfə yıxılmalısınız. Siz yıxanlar da olacaq, özünüz də yıxılacaqsınız, buna hazır olmalısınız. Yıxılandan sonra istəyirsə bir balaca pauza götürüb, amma yenə... Bu öyrəndikcə, idmançılara baxa bilərsiniz. Bütün çempionlar, bütün qaliblər, beynəlxalq hamı... Travmaları, bəlkə 5-6 dənə travmaları olub və onlar davam eləyiblər. Davam eləyiblər. Heç vaxt dayanmayın. Məğlubiyyətlə barışmamaq. Bəli. Alqışlayaq Rəşidi, təşəkkür edirik. Səməlim, buyurun, eşidək sizi. Nədir çıxışımız? Veriliş boyu çox gözəl fikirlər söylənildi, amma yəni burada işin mahiyyətində, fəlsəfəsində liderlik məqamına da toxundu. Bir var tələb edən biri olmaq, bir var tələb olunan biri olmaq. Yəni, təşəbbüskarlıq kütləvi olmalıdır, təşəbbüskar olmaq lazımdır. Göstəriş gözləmək yox, problem həll etməyə meyillənmək lazımdır. Təbii ki, zamanının, dövrün, texnologiyanın imkanlarına istifadə edib, texnologiyanın tətbiqi ilə yeni daha asan, daha innovativ metodları tapıb, bu metodları tətbiqi ilə təşəbbüskarlıq nümayiş etdirmək lazımdır. Və bu halda mənim biraz öncə elmi və ya tədqiqat metodu dediyim məsələ, üzr istəyirəm, yəni o risk amilini risk kimi sağlayacaq və o öz təşəbbüskarda öz faydasını verəcək. Təşəkkür edirik, buyurun İslam əmsi seçdək. Mən unutdum bizim qalib komandanı təbrik eləmək. Mən sizi təbrik eləyirəm. Bir məqamı toxumaq istəyirəm. Deyirəm ki, bilirsiniz ki, hazırda demək, İqtisadiyyat Nazirliyinin dəstəyi ilə Respublikada 3-cü innovasiya müsabiqəsi keçirilir və mən düşünürəm ki, bu gələn verilişlərin birində artıq Texniki Universitetin komandası bu qaliblər sırasında sizin cərgənizdə olacaq. Mütləq, təşəkkür edirik. İkinci məsələni toxunmaq istəyirəm. Qısaca çox xahiş edirik. Mən düşünürəm ki, bizi bu sahədə maarifləndirmə nöqtə nəzərdən geri qalırıq və bu istiqaməti biz gələcəkdə mütləq. Bəli, inkişaf elətdirmək. Alqışlayaq İslam müəllimi, təşəkkür edirik. Rəşad, eşidək səni, buyur. Mənim əsas arzum olacaq ki, uşaqlara daha çox işləsinlər. Yəni ki, bir var 9-dan 6-ya gələn işləyirlər, adıya harasa gedirsən, bu 40 saatdə, həftədə də, məncə startup
iki qat daha çox işləməlidir. Bəli, bu çox önəmlidir. Alqışlayaq, təşəkkür edirik. Cavab, buyurun, eşitək. Tövsiyə odur ki, düzgün araşdırma planı, yəni fikri özü formalaşdırandan sonra düzgün araşdırma, yaxşı planlaşdırma və düzgün komanda yoldaşları. Yəni bu əmək haqqı ilə cəlb eləyəcəyimiz yox, doğrudan da bir yerdə işləyə biləcəyiz 3-5 nəfərlik bir komanda yoldaşlığı və buna da əslində dəstək olaraq burada qeyd etmədiyimiz müəyyən məqamlar var. İki ay əvvəl Cənab Prezidentin də təsdiqi ilə artıq dövlət tərəfindən bazar araşdırmalarına dövlət dəstəyi təsdiqləndi. Burada startaplara, mikrolara və kiçik sahibkarlara hardasa 20, yəni hardasa 20 min manata qədər bir bazar araşdırması və feasibility planlaşdırmada olan ehtiyacları qarşılamağa bir dəstək proqramımız da başlayıb. Ondan yəni, da faydalanmaq, səmərəli faydalanmaq lazım. Təşəkkür edirik. Biz sizi alqışlayırıq ki, bizə bu məsələdə yardımcı oldunuz. Auditoriyamıza da təşəkkür edirik. Sizə gələcəkdə uğurlar arzu edirik. Əgər bu mövzular sizə maraqlıdırsa, gələcəkdə bizim mövzularda müzakirələrə qoşulmaq istəyənlər Azərbaycan televiziyasına müraciət edə bilərlər. Biz sizi mütləq gözləyəcəyik. Növbəti layihəmizin növbəti sayında görüşmək ümidi ilə sağ olun, salamat qalın.